Ermənilər bu tərs videoları şikayet edir. Videonu bəyənib rəylərdə Qarabağ Azərbaycandır yazın. Hindistan Ermənistanla raket, mərmi və sursat tədarükünü əhatə edən böyük həcmli müqavilə imzalayıb. Məlumata görə Ermənistan Hindistandan raket sistemləri və tank əleyhinə silahlar, pilotsuz uçuş aparatları alacaq. Bu Hindistanın Ermənistana ilk silah ixracı deyil. 2020-ci ildə Hindistan Ermənistana 4 ədəd sifati radarı tədarük edib. Hindistanın yeni silah müqaviləsi çərçivəsində Ermənistana tədarük edəcəyi silah sistemlərindən biri də qabaqçıl yedəkdə daşınan artilleriya silah sistemidir. Ordu az ataks artilleriya qurğularının inkişaf tarixi, taktik-texniki xüsusiyyətləri və digər məlumatları oxucuların diqqətinə çatdırır. Advanced Towed Artillery Gun System Hindistan ordusu üçün Armament Research and Development Establishment, Tata Advanced Systems və Kalyani Strategic Systems tərəfindən hazırlanmış yedəkdə daşınan 155 mm 2 kalibrli artilleriya qurğusudur. Bharat Forge Tata Power Set və Advanced Weapons and Equipment India şirkətləri istehsal tərəfdaşlarıdır. ATAKS layihəsi DIRDO tərəfindən 2013-cü ildə Hindistan ordusunda xidmətdə olan köhnə silahları müasir 155 mm-lik artilleriya silahı ilə əvəz etmək üçün başlayıb. DIRDO laboratoriyası Armament Research and Development Establishment bu məqsədlə özəl oyunçular Bharat Forge, Mahindra Defense Naval System, Tata Power Set və dövlətə məxsus Advanced Weapons and Equipment India ilə əməkdaşlıq edir. Silahın hazırlanması təxminən 4 il çəkdi. Layihənin tamamlanmasının ləngiməsi sursat və geri çəkilmə sisteminin reallaşdırılması və alt sistemlərin istehsalı ilə təchizat problemi ilə əlaqələndirilib. Silahın 2017-ci ildə istifadəçi sınaqlarına başlayıb və istehsalı 2019-cu ildə başlayıb. O, ilk dəfə 26 yanvar 2017-ci ildə 68-ci Respublika Günü paradında ictimaiyyətə nümayiş etdirildi. ATAKS 27 sentyabr 2022-ci il tarixindən etibarən Hindistan ordusu tərəfindən istifadə edilir. Dizayn silah 48 kilometr atəş məsafəsinə malik 155 mm çaplı sursatları atəşə tutmaq üçün lülə arxa mexanizm, ağız əyləci və geri çəkilmə mexanizmindən ibarətdir. Uzun müddət ərzində etibarlılığı və minimum texniki xidməti təmin etmək üçün tam elektrik sürücüsünə malikdir. Yüksək mobillik, sürətli yerləşdirmə, köməkçi güc rejimi, təkmil rabitə sistemi, birbaşa atəş rejimində gecə qabiliyyətinə malik, avtomatik komanda və idarə etmə sistemi kimi inkişaf etmiş xüsusiyyətlərə malikdir. Silah eyni kateqoriyalı silahlardan 2 ton yüngüldür və daha yaxşı dəqiqlik və məsafə təmin etmək üçün nəzərdə tutulub və qısa müddət ərzində ardıcıl 5 mərmi atmağa qadirdir. Texniki atəşə nəzarət, atışın planlaşdırılması, yerləşdirmənin idarə edilməsi, Hindistan ordusunun operativ logistik idarə etməsi üçün Sakti adlı artilleriya, döyüş komandanlığı və idarə etmə sistemi kimi sistemlər var. Ramjet sürətli artilleriya mərmisi İT Madras, Kampur, Ardı və İmarat Araşdırma Mərkəzi ilə birlikdə 60 kilometr məsafəni əhatə edə bilən ramjet mühərrikindən istifadə edərək mövcud 155 mm-lik mərminin yenidən dizaynı üzərində işləyir. O, ATAKS ilə uyğunlaşdırılacaq. Mərmi trayektoriyanın korreksiyası üçün dəqiq bələdçi dəstindən istifadə edəcək. YİT Madras Munitions Indiyanın mərmi istehsal edə bilməsini təmin edəcək. Sınaqlardır da 14 iyul 2016-cı ildə 52-155 kalibrili ATAKS üçün silahın effektivliyini təsdiq etmək üçün atəş sınaqları həyata keçirdi. Sınaqların uğurla başa çatdığı bildirilir. Tam inteqrasiya olunmuş 155 mm-lik artilleriya silahı 14 dekabr 2016-cı il tarixində Odisha ştatının Balasore şəhərindəki eksperimental müəssisədə həqiqi döyüş sursatının ilk nümunələri atıb. 2017-ci ildə sınaqlar zamanı ATAKS 155 mm-lik kalibrli silahla 47,2 km məsafəyə mərmi ataraq o vaxtki dünya rekordunu qırdı. O, HEP sursatları ilə maksimum 48,074 km məsafəni qeydə alıb və bu kateqoriyadakı hər hansı artilleriya silahı sistemi tərəfindən atılan maksimum məsafəni üstələyib. O vaxtdan bəri bu, 58 kalibrli uzun lülədən və Xmin 113 raket dəstəkli artilleriya mərmisindən istifadə edərək, ABŞ-ın ERCE proqramı çərçivəsində 777 və daha sonra 1299 artilleriya qurğularını üstələdi. Silah sınaqları uğurla başa vurdu və tezliklə 40 ədəd silahın ilk partiyasının istehsalına başlanacağı ifadə edildi. Silah 2020-ci ilin sentyabrında istifadəçi sınaqlarından keçdi və lülənin partlaması ilə böyük uğursuzluğa düçar oldu və 4 hərbiçi yaralandı. Problemi müəyyən etmək və həll etmək üçün araşdırmalar davam edir. 2021-ci ilin iyun ayında ATAKS 15.000
fut yüksəklikdə sınaqları uğurla başa çatdırdı. 2 may 2022-ci ildə ATAKS bütün sahə sınaqlarını uğurla başa vuraraq Hindistan ordusuna qəbula yol açdı. Nəticədə 2018-ci ilin avqust ayında Müdafiə Alma Şurası təxmini dəyəri 420 milyon ABŞ dolları olan 150 ATAKS-in satın alınmasını təsdiqlədi. Xatırladaq ki, Hindistan və Ermənistan arasında hərbi əməkdaşlıq 2021-ci ilin yanvarında Hindistanın Ermənistana 4 ədəd SWAT radar sistemi təhvil verməsi ilə tamamilə yeni mərhələyə qədəm qoyub. 40 milyon dollarlıq platforma təkcə erməni ordusunun Qarabağ kimi dağlıq ərazidəki əməliyyat planlarına uyğun gəlmir, həm də onun alınması İrəvanın Rusiyadan asılılığını azaltmaq məqsədi daşıyırdı. Aprel ayında Ermənistanın müdafiə naziri Suren Papikyan Hindistan səfirini iki ölkənin müdafiə nazirlikləri arasında hərbi əməkdaşlıq haqqında sazişin imzalanmasını müzakirə etmək üçün qəbul edib. İyul ayında Hindistanın Mumbayda yerləşən Dain.com xəbər xidməti erməni nümayəndə heyətinin alış-veriş siyasəti ilə Hindistana səfəri barədə məlumat vermişdi. Oktyabr ayında Ermənistan müdafiə naziri Suren Papikyan Hindistana işgüzar səfəri çərçivəsində Gandinagar şəhərində açılan Defeqo sərgisini ziyarət edib. Hindistanın T-Print internet qəzeti məlumat yayıb ki, Ermənistan Hindistanla Pinakə yaylım atəşli, reaktiv sistemləri, tank əleyhinə konkurs raket sistemləri, həmçinin 80 mm-lik minaatanlar da daxil olmaqla geniş çeşiddə hərbi sursatların satışına dair hökumətlərarası saziş imzalayıb. Habelə Ermənistan Akəş kimi hava hücumundan müdafiə sistemləri ilə yanaşı, pilotsuz uçuş aparatları və digər döyüş sursatlarının da alınması imkanını da nəzərdən keçirib. Məlumatlara görə Ermənistan Hindistanda Tata Advanced Systems Limited və Solar Industries özəl şirkətləri tərəfindən hazırlanmış kamikadze dronları almaq imkanını da nəzərdən keçirib. Daha sonra isə Hindistanın IDF.org nəşri Ermənistanın yerli pralay ballistik raketlərinin alınması imkanını nəzərdən keçirdiyi barədə məlumat yaydı. Dünən isə T-Hindu nəşri Hindistanın Ermənistana yerli istehsal 155 mm çaplı ATAKS artilleriya qurğuları tədarük edəcəyini bildirib. Azərbaycan Prezidenti İlham Əliyevin Səmərqənddə keçirilən Türk Dövlətləri Təşkilatının 9-cu zirvəsində çıxışı geniş müzakirələrə səbəb olub. Cənublu soydaşlarımızın ana dilində təhsil ala bilməməsi məsələsinə toxunan dövlət başçısı deyib ki, Azərbaycan dövlətinin hüdudlarından kənarda yaşayan 40 milyon azərbaycanlının əksəriyyəti bu imkanlardan məhrumdur. Prezidentin sözlərinə görə Türk dövlətlərindən kənarda yaşayan soydaşlarımızın öz ana dilində təhsil alması daim təşkilatın gündəliyində olmalı, bu istiqamətdə lazımi addımlar atılmalıdır. Məsələ ilə bağlı Yeni Sabah Aza danışan Türkiyədə yaşayan cənublu soydaşımız politoloq Rıza Talibi bildirib ki, İranda min illərə yaxın Türk hökumətləri fəaliyyət göstərib. Bu hakimiyyətlərin dövründə birinci dil kimi olmasa belə ordu dili kimi türkçə istifadə edilməyə başlanıb. Burada digər dillərə də xüsusilə fars və ərəb dillərinə olduqca çox əhəmiyyət verilirdi. Ən son türk hakimiyyəti, yəni Qacarların hakimiyyətdən getdiyi və İranda, Pəhləvilərin hakimiyyətə gəldiyi dövrdə bir başqa məfkürə yaranmağa başladı. Bu ideya da əsasən irançılıq üzərində qurulmuşdu. Həmsöhbətimiz deyib ki, onların qarşısında iki böyük qüvvə var idi. Biri azərbaycanlılar, digəri isə ərəblər. Pəhləvi rejimi düşünürdü ki, bu dövlətləri assimilyasiyaya məruz qoymalıyıq. Elə etməliydik ki, azərbaycanlılar məktəblərdə türkçə danışdıqları zaman belə onları cəzalandıraq, onları assimilyasiya edərək başqa qondarma mədəniyyətlə bağlayaq. Bu siyasət baş tutan qiyam və üsyanları bastırmaqla bərabər təhsildə də özünü göstərdi. Eyni şəkildə İran İslam Respublikasında eyni siyasət davam etdi. Azərbaycanlıların məktəb açmasına qadağa qoyuldu. Onların demək olar ki, mətbuatı belə olmadı. Fəaliyyətləri təhsil baxımından azad olmasına baxmayaraq, onlara olduqca ağır qadağalar tətbiq edildi. Orada mövcud olan millətimizin çoxu ana dili öyrənməsi və öyrətməsi ilə əlaqədar olaraq həbs cəzasına məruz qaldı. Talibi onu da qeyd edib ki, 40 milyon insanın əsas problemi ana dili məsələsidir. Onlar hər şeydən məhrum edildi. Onlara öz ana dilləri ilə bağlı institut belə yaranmadı və insanlarımız getdikcə dillərini unutmağa başladı. Dil isə gücdür. Bu dil itirildikdən sonra milyonlarla azərbaycanlı assimilyasiyaya məruz qaldı. Siyasi təhlilçiyə görə İran daim öz dilinin zəifləməsi qorxusunu özündə hiss edib. Dünyanın əksər yerlərində olan milyonlarla Azərbaycanlının birləşməsi İran üçün ciddi təhdiddir. Ona görə də İran ana dilindən istifadəyə əsla icazə vermədi. Türkləri assimilyasiyaya saldı və manqurtlaşdırmağa başladı. Təəssüf ki, bu çox yanlış siyasətdir. İran həm xaricdə məğlubiyyət yaşamağa başlayır, həmçinin öz daxilində bunu duyur. Ölkə elə bir səmtə gəlib ki, heç kəs hansısa bir hüquqa malik deyil. Ətrafımızda mövcud olan qardaş ölkələr belə öz dil və mədəniyyət məsələsinə xüsusi önəm və dəstək veriblər. Bu isə çox sevindirici haldır.